Qonaqlarımız sizə bəli, məndən solda Embraz deyədim, brendinin yaradıcısı olan Namiq bəy buradadır. Məndən sağda Tural Qismət və Embraz qrupun bir zamanlar böyük solisti olan Əbdülxalid. Və ondan sonra başçı qulağınız və gözünüz də bizdə olsun. Əziz tamaşaçılar, xoş gördük sizi. Təşəkkürlər, Lalə, təşəkkürlər. Bəli, əziz tamaşaçılar, artıq siz qonaqlarınız lütfən əyləşə bilərsiniz orada. Lütfən yerinizi alın. Xoş gəlmişsiniz. Amma bu qədər belə məyus dayanmayın. Çox istərdim bugün bizim söhbətimiz bol olacaq, ifalar bol olacaq. Bəli. İndi salamlaya bilərsiniz, Elif Namiq. Xoş gəlmişsiniz, sabahın xeyir olsun. Nə gözəl ki, artıq qaçıldın, yəni bu mövsümdə sən ondan sonra. Sizi salamlayıram. ATV işçilərini salamlayıram və bizi izləyən tamaşaçılarımızı salamlayıram. Bu gözəl müqəddəs bayram, Ramazan bayramı münasibətilə hamını təbrik edirəm. Allah bütün hamının orucdanı qəbul etsin. Və həmişə kimi, Yusuf mənim deyiləndə, sizin giyiminizə mən həmişə pərsişər edirəm. Təşəkkür edirəm. Yusuf mənim doğrudan da çox zövqlə giyinir, qəşək giyinir. Zövqlü insanlara mənə bir hörmətim var və zövqlərdən biri də bizim sevimli müğənnimiz Tural Qismət. Belə desəm daha doğru da, inan indiyə qədər sənin soyadını bilmirəm, ay Tural. Heç deməyin mənası yoxdur. Sabahın xeyir olsun Yusuf müəllim. Hər kəs salamlayıram. Müqəddəs Ramazan aydı. Oruç tutanlar Allah qəbul eləsin. Ruzunuz bol olsun, işləriniz avanda olsun. Bütün Azərbaycanımızı, o taylı bu taylı Azərbaycanımızı, bizi izləyin bütün həm yerlərimizi. Sabahınız xeyir olsun, gününüz uğurlu olsun. Bura çox maraqlıdır, ATV-dir. Ondan sonra bizi izləyin, çox maraqlı olsun. Şübhəsiz və daha bir, Embrazdan bizə bir yadigardır o. Artıq solo, bəli, solo karyerasında. Bir zamanlar Take That, NSYNC, onlar da yəni qrupda oldular. Sonra onlar da artıq hələ solo kariyerisi keçdi. Əbdülxalid, xoş gəldin Əbdülxalid. Təşəkkür edirəm Yusuf müəllim. Xalid mi deyim, Əbdülxalid mi deyim? Hansı rahatdır? Hər zaman Əbdül yoxsa deyəm, fərq. Hansı rahatdırsa sən onu da deyim. Təşəkkür edirəm mən dəvətiniz üçün. Məni bizi izləyən hər kəs salamlayıram. Həqiqətən də Embraz sən tək mən deyiləm. Emin Bədalovdur, Turaldır, Üsaldır, Cavidandır. Yəni həqiqətən də Embraz sən sözünü demişlər. Sözün əsl mənası, ifaçılar çoxdur. Biz söhbət edəcəyik bu barədə, əziz tamaşaçılar. Gəlin bu söhbətimizi söhbətlə yox, mahnı ilə başlayaq və mahnı ilə başladıqdan sonra bizim söhbətimiz bu olacaq. Biz əlbət ki, son günlərdə sosial medianın və internet səhifələrini alt üst edən bir məsələyə bugün artıq son qoyacaq, yəni xitam veriləcək və bu mövzuya bir də qayıtmayacaq. İstəməzdim, ondan sonra bu mövzu yenidən çeynənsin. Artıq bu mövzu bugün bağlanacaq və bununla da artıq hər şeyi açıqlama olacaq və açıqlamada da hər şey bitmiş olacaq. Bu yüzdən də mən məmnuniyyətlə bizim toylarımızın yaraşığı olan sevimli Tural Qismətinin ifasında bir mahnı eşidək. Bundan sonra isə bizim söhbətimiz bu olacaq və biz o söhbəti bugün tamamlayacaq. Tural, nə mahnı ifa edəcəksən? Şəmrə alırıq ya. Məmnuniyyətlə, məmnuniyyətlə. Sənin də keyfin əladır mənim. Kelime kelime üste gedi dilimde. Senin
canan üçün gözəl kəlmə hər tərəfə yan üçün hər ikisi həyatda insan üçün qismətində yaşamaqda ölümdə məhəbbətim sevgili canan üçün gözəl kəlmə hər tərəfə yan üçün hər ikisi həyatda insan üçün qismətində yaşamaqda keyfin el adur benimde hayat olsa insanın özelinde senin de keyfin el adur benimde hayat olsa insanın özelinde hayat varken insanın özelinde teşekkürler Tural. Mahnının özündən başqa mahnının sözünü bəyəndim. Sənin də keyfin yaxşı, mənim də həyat olsa insanın üzərində. Bəli, bəli. Kim yazdı bunu sözdən? Bu, Allah rəhmət eləsin, çox gənc dünyasını dəyişdi. Allah. Rəhman Ceyranbatanlı həm musiqisi, həm sözlərin yazıb bir 20 il bundan əvvəl. Yəni, sənin də keyfin yaxşı, mənim də, bu əyləş rəhmət olmasa, bəli. Sənin də keyfin yaxşı, mənim də həyat... olsa insanın özəlində. Həyat olsa insanın özəlində. Bəzən keyfimiz yaxşı olmur, bəzən görürsən, aradasa biz istədiyimiz zaman o keyfimiz bizim pozulur, hər hansı bir səbəb ucubatından. Bəli. Həyat əlbət ki, əlimizdə deyil, yəni Allah Tağlan yazısı heç kəsə bəli deyil. Yusuf bəy, yeni mahnıdır. İlk burada oxudum mahnını. İlk dəfə səsləndim mahnını. Bəli, keyfidəmdir mahnının adı da. Keyf elə. Keyfidəm. Keyfidəm. Keyfidəm, mən elə bildim, yəni zəhər rəhmətlik keyf elə, ona bənzədi. Yoda Hüseyin dəriyə keyf elən deyib gedib də, indi başqa keyflər tapmaq lazım. Amma bu dünya, mən buradan bir şey istəyirəm, dünya gəldi, gedər dünyadır. Gəlin bir-birimizin qədrini biləyik, də ki, bu gəlin gedər, gəlirli-gedərli dünyamızda bir-birimizə yaxşı davranaq. Mən ümumiyyətlə bu söhbətlərdən kənar olan şəxsəm, yəni bunu şükür Allah, özüm deyirəm ki, bunu siz əziz tamaşaçılar məndən yaxşı bilirsiniz ki, mən yəni 19 ildir burada çalışıram və hər zaman çalışdım, yaxşı davranım tamaşaçıya qarşı və qonaqlara qarşı yaxşı davranım, düzdür. Bəzən bilirsən, nüanslar olur ki, o nüanslardan yəni çıxış yolu axtarmağa çalışırsan və biz də elə bu günə elə bir sıra nüanslara və bir sıra deyərdim əmmalara aydınlıq gətirmək istərdik və bu yüzdən həmin aydınlığı biz irəliləyən dəqiqələrdə çözəcəyik əziz tamaşaçılar. Gəlin belə eləyək. Yəni tərəzinin gözünü tam taraz saxlayaq. Bizim vaxtımız varsa Əbdülxalidin də ifasını dinləyək. Daha sonra isə növbəti deyəlim dəqiqələrdə biz artıq deyəlim həmin o mövzuya qayıdıb o mövzunu çözəcəyik və bununla da hər şey bitmiş olacaq. Əbdül nə ifa edəcəksən hazırda bu dəqiqə? Mən cəmi 3 gün ifa edəcəm. 3 gün ifa edəcəm. Mahnının adı 3 gün. Ha, İraq, elə bir də mahnı 3 gün. Abdest, ay Namik, gör sən uşaqların nədən, mahnı 3 gün ifa edin. 3 gün. Ya, nə olursa 3 gündə olsun, yəni insan həyatı üçün, yəni sevdiyi üçün, əziz. Yəni 30 il, 40 il, əsas, necə deyərək, kəmiyyətdir, əsas keyfiyyətdir. O baxımdan 3 gün adlı mahnıdır. 3 gün? Bəli. Ay, İraq olsun, axır yaxşı bitsin. Yaxşı olar. Nə deyim, gəlin dünyaya 3 gün ay balam, birinci dəfə deyişdirəm, 3 gün. Soyuq olma, qorxmursan mı, dona bilərəm. Bu qədər uzaq olma, qorxmursan mı, yarım qalaram. Bu qədər soyuq olma, qorxmursan mı, dona bilərəm. Bu qədər uzaq olma, qorxmursan mı, yarım qalaram. Mən, vallah, billah, sənin yoxluğuna dözə bilmərəm. Səndən əlimi üzə bilmərəm Cəmi üç gün ömrüm olsun O da yanında olsun Cəmi üç gün ömrüm olsun Səninlə birgə olsun Cəmi üç gün ömrüm olsun O da yanında olsun Cəmi üç gün ömrüm olsun Ürəyim səni
verem. Cem üç gün ömrüm olsun, o da yanında olsun. Cem üç gün ömrüm olsun, seninle birge olsun. Cem üç gün ömrüm olsun, o da yanında olsun. Cem üç gün ömrüm olsun, yüreğim senin. Təşəkkürlər. Gəmi üç gün olsun, ürəyim səninlə olsun. Bəli, adətən mahallarının sözləri adam tutur. Yəni, gəmi üç gün ömrün olsun. Yox, doğrudan yüksələr, çox yəni, qəşəyə mahallar. Yəni, bu dünyanın faniliyidir mi? Faniliyi mi göstərir dünyanın adısı? Burada sözün əsli mənasında, yəni fanilikdən də yəni, danışmaq olar siz deyən bəli. Kimi. Çünki həyat biz istədiyimiz kimi də davam eləmir. Həyatı idarə edən var. Bu bir varlıqdır həqiqətən də. Yəni, ona görə də deyir, elə üç gün olsun, amma sənin yanında olsun. Yəni, 30 il, 40 il çöllərdə olmaqdansa, ayrı yaşamaqdansa, üç gün yetər ki, sevdiyin, əzdən... Üç gündən nə eləmək olar? Çox şey eləmək olar. Nə yiyərsən? Heç eləmək, üç gündə heç bəs eləməzsin. Sevgi belə güclü qüvvədir. Yəni, onun üçün üç gündə bəs eləyir. Yəni, adama bir sual versən. Yəni, üç gündə bəs eləyir. Sən sevdiyinlə, əzinlə, həyatda 3 gün yaşamaq istəyərsən, yoxsa təbii ki, illər, 20 il, 30 il, yəni çöllərdə tüfeyli həyat yaşamaq istəyərsən. Turalı, Tural, 3 gün yaşayarsan. Allah qismət edibsə, deməli, nə bilim, valla. 3 gün ömür yaşamaq, amma ki, bu 3 günü yaxşı yaşamaqdır, amma sonra da dünyamı dəyişdik, aylarına bu dünyadan doymadım, belə deyəcəksən onda. Amma biləcəksin, əzinlə, sevdiyinlə bir yerdə olsan. Heç ləzzət eləmədi, valla. Yusuf əmi, yaxşı, 4 başımı ağlayam. Sual verin də, niyə 4 yox, 5 yox, 1 yox, 3 başımı ağlayam. Allah 3-dən deyib amma, hər halda nə olursa olsun, Allah xeyrisini eləsin. Allah xeyrisini eləsin. Əziz tamaşaçılar da oradan da yox idin, ortalarda yox idin, haralarda idin. Bir dənə keçən mövsümdə eşitdim, müəllim mahnını ifa etmişsən. Bir dənə onu bilmək. O heç, amma son dövrlərdə, yəni sözün əsli mənasında bir neçə illərin oxunmuş bir mahnısı. Mətanət xanım İskəndərlidən ifa elədim. Axtarma mən. Anam hardasan. Onu oxumuşsan. Hə, Allah cəmi keçənlərə rəhmət eləsin. Rəhmətli anama həsr elədim. Ay, nə gözəl, nə gözəl. Ruhuna. Həqiqətən də... Ana mahnısını yenidən ifa eləmək, o mahnını məhz hər kəsin sevgisini, yəni sözün əsli mənasında bir daha qazandım və bir daha o 22 ilin mahnısı haradasa, Mətanət xanım İskəndərli ifa eləmişdi onu. Və amma qeyd edeyim ki, Yusuf mən, o tez-tez görsənməklər hansısa məsəl üçün də, yəni mən də siz deyən kimi məsəl üçün, o qalmaqallarda, biz ümumiyyətlə emraz istəyən bəri olanda da məsəl üçün, heç var biz o qalmaqallarda olmamışıq. Nə mən, nə emin. Məsələn, hər zaman o, belə bir deyəmə, stoykan saxlama məsələsi var ki, özvü həmişə hörmətlə yanaşsan ki, hər kəsə sən hörmətlə yanaşsın. Nə o həddə aşmaq lazım deyil, nə icazə vermək lazım. Hərdən biz bunun əksini görürük. Biz bu mövzuyə qayıdarıq. Bu mövzunu davam edəcəyə yazılmışdır. Mən məmnuniyyətlə sizə sponsorlarımızı təqdim edeyim. Xoş gördük bir daha siz əziz tamaşaçılar və biz söhbətimizə keçmək istərdik. Belə ki, elə başlayaq birinciyə. Bilirsiniz ki, yəni sosial şəbəkələr bərpa olandan, yəni də arpeyda olandan insanlar biraz daha sərbəstləşmiş və sərbəst olaraq bir demokratik ölkədə yaşayır. Hər bir kəs öz fikrini bildirməyə sərbəstdir, azaddır, amma əndazədən keçməmək şərti ilə. Bunda elə birbaşa ondan başlayır. Hər birimiz, yəni mən hər zaman bilirsiniz ki, hər həftənin 5-ci günü biz imicdən danışır, geyimdən danışır və geyim nə demək? Geyim insanın siması, geyim insanın əsas təqdimatıdır. Kim nə geyirsə deməli, o onun qəlbinin aynasıdır və bunun da müqabilində Tural qismət adətən çox eksentrik, çox maraqlı pencəkləri var. Çox bəyəm, çünki mən də pencəkləri çox sevirəm. Adətən xarici gedəndə özüm üçün bol-bol gətirirəm. Və son vaxtlarda, bu son günlərdə
Instagram səhifələrində ən çox Tural'ın qırmızı pəncə ilə ağ şalvar geyməsi böyük bir tənqid atəşinə tutulubdur. Səbəbi nə deməkdir bilmirəm, düzdür. Bu son dərəcə cılız bir məsələdir. Mən bu cılız məsələni amma ağartmaq istəməzdim, amma əfsus ki, bu belədir. Yəni, tamaşaçılar burada nəyi demək istəyir? Bəyənmədilərmi geyim tərzini? Yəni, nəyə görə bu adam qırmızı pəncə ilə ağ şalvar giydi? Adətən ağ şalvarla ağ pəncə ilə geyimi olur, amma fərqli olmaq üçün əgər ağ şalvarın daha da qabartmaq istəyirsən, o zaman ondan fərqli bir rəngdə pəncəyə girirsən və bununla da yəni, biraz fərqli yaranır. Qara pəncə giyim, amma qara artıq standartdır, klasik rəng hər bir kəs geyirsə, fərqli nöqtəyi nəzərindən. Yusuf bəy, əslində mən istədim o geyimi, bir də geyinim gəlin burada. Və ax şalvar, qırmızı pəncə, bu qara kantlı var idi. Məndə ağlı qaralı da bir ayaqqabım var. Bilirəm. Kombin olmuş, ağlı qaralı. Əslində o ayaqqabını mən... Sizin zövqünüzə uyğun, mən də onu almışdım. Gördüm, məndən sonra sən də aldın. Sağlıqda qısmı. Deməli, nəyi demək istəyirəm? Bir də görürəm ki, yazıblar ki, bu klon geyinidir, belə müğənni olmaz, belə artist olmaz, bu nədir, belə bir abırçılıq. Valla, bilirsiniz, mən hər dəfə efirdə, səhnədə, toy səhnəsində, konsert səhnəsində, harada olursa olsun, tamaşaçıya geyimlə, yaxşı geyimlə sənət adamı, tamaşaçıya birbaşa tamaşaçıya hörmət edir ki, sizin qarşınızda, əziz tamaşaçılar, əziz dinləyicilər, fərqli geyinirəm, maraqlı geyinirəm, sizə hörmət edərək. Həmən biz aldığımız qanarların elə əksəriyyəti mən ancaq geyimlərimizə xəşdirik. Niyə geyimləri xəşdirik ki? Ona görə tamaşaçıya hörmət olaraq. Geyim yaxşı bir bahalı maşın ala bilərik, bahalı nəsə bir şey ala bilərik. Amma daha çox geyimlərə gedir. Bahalı maşın varmıdır, neyin insanın oyuna nə alırsa? Bahalı maşın varmıdır? Yox, harada bahalı maşın? Nəyə bahadır o? Sağlıqa qismi. Köhnü maşındır. Və bu son dəcə tənqid atışı tutuldu. Nəyə görə Tural... Valla, bilirsiniz, deməli, mən əslində, yəni, üzr istəyirəm qonaqlarımız da məndən yaşlı böyük olsalar da, mən istəyirəm birinci bu mövzuya başlayam. Bir verilişlərin birində qonaq idi qonşu kanallarda və son 2-3 gündə də bütün sosial şəbəkələrdə zəbt bir... etmişsiniz, bəli, yəni, bəli. Hər üçünüz uşaqlar. Əslində, çox xoşa gəlməyən sözlər yazırdılar, çox təhqir yazırdılar. Biri var tənqid, tənqiddən nəticə çıxarırsan, biri var təhqir. Yəni, bu şeylər biraz adama xoş getmir. Gecələr yuxusuz qalırsan, əsəbləşirsən, əsəblər tarıma çəkilir və bir verilişlərin birində bizim mənim çox hörmət etdiyim aparıcı xanım mənə sual verdi. Mövzu qoyulmuşdu qruplardan. Qruplardan və bizdə orada 2 qrup var idi, 3 qrup var idi. Sual verdi mənim qruplardan ki, bəs bizə brand qruplar. Mən deyim, valla bizdə brand qrup yoxdur. Mən görmürəm. Bu mənim şəxsi fikrimdir. Mən brand qrup görməmişəm. Brent müğənni Azərbaycan estradasında mən deyərdim ki, Röya, Ayün Kəzimova, Faiq Ağayev. Ona görə ki, niyə bunlar brentlər, niyə bunların adı tarixə yazıla bilir? Heydər Əliyev adına sarayı konsert səhnələrini 5 gündən, 6 gündən anşlaq dolduran bir insan və onların bir tamaşaçı ordusu olan, bir kütləsi olan bir insan təbii ki, adın brendə yazır. Qaldı ki, məsəl üçün, mən özümdən yeni işlərdir. Namik qardaş yeni işlərdir, Əbdül Xalid. Yəni, biz 20 ildən, 30 ildən sonra biz bilə bilərik ki, brend ola bilirik ya yox. Amma yəni, onlar o insanlar... brend olmadılar axı. Nə Röya, nə Aygün. Niyə olmadı? Düzdə Aygün təqribən 20 ildən yuxarı. Bəli, bəli. İnsan öz həyatın, yaşadığı həyat tərzin, sənətin yaradıcılığına həsr eləyir. Evindən, eşindən kənar olur. Hər şeydən kənar olur. Yaradıcılığına sərf eləyir ki, adı tarixə yazsın. Və adı tarixi yazır, illər keçirsə, bu onun brendi olur. Amma biz 3 dənə, 5 dənə mahnı oxuyub, bugün toylara gediriksə, filan eləcək. Axır vaxt gör, kim çıxırsa deyir, mən brendəm, mən brend, mənim adım markadır, filandır. Heç kəs öz ayranına tuş deməz. Heç kəs deməz. Yox, bilirsiniz, ayranına tuş demək məsələsi deyil. O brend adı, biraz, nə bilim, vallaha. Namik nə söyləyəcək bu barədə? Çünki birisi biraz buna bir mənalı yanaşır. Mənim üçün brend hər hansı bir ticarət markası ola bilər. Mən buna belə yanaşa bilərəm. Bəli. Yəni, yekəxana çıxmasının hər birini çalışa hər adı nəsə bir brend geyək. Amma sənəti brendləşdirmək nə qədər uyğundur bilmirəm. Mən bəlkə hələ çatmamışım o dərəcə, hələ sənətin brend olmasından bəlkə xəbərim yoxdur. Mənə deyim, mən də bilirəm. Əvvəla, mən bir yaxda qeyd elədim. Bax, məsələn, siz şəxsən, doğrudan da mən birisi ki,
sözün düzün deyərəm, mənim yəni 200 il. Sizin giyim tərziniz də orada mənə çox xoşuma gəlir. Mən həmişə açıqda siz giyinəndə baxıram, hətta uşaqlara deyirəm ki, Yusuf müəllim o giydiyi pencəkdən biz də tapaq ki. Yəni, bilirsən, giyinmək zövqlə. Yəni, tapılmayacaq, İtaliyadan gətirir. Yəni, tapsaqlar yoxsa. Allahın getirdiyi. Yox, məsələn, indi hal-hazırda giyindiyini çox zövqlə. Yəni, rəngləri, ona uyğun modeli, onları bir-birinə tutuşdurmaq, o özü böyük bacarıqdır. Yəni, bunu elə insanlar var, bacarır, elə insanlar var, bacarır. Baxırsan, pis deyil. Heç kim demir, qəşəng pencəkdir, qəşəng şalvardır. Məsələn, orada elə bir detal ola bilər ki, o detal vurub onu körləyə bilər və o biraz şit görünə bilər. Budur, qaldı ki, brendə, siz düz deyirsiniz, adətən brend sözü markalara aiddir. Ancaq son zamanlar bütün dünya şov biznesində bu brend sözünü niyə görə istifadə? Bu brend sözü şəxsi insana aid deyil, bu vətəndaşa aid deyil. Brend biz nəyə aid ola bilər? Məsələn, bax, tutaq ki, məsələn, bizim gözəl, mən çox bəyənirəm onun giyimlərinə, giyimə qalanda Emilent, Hikmət Hüseynov buradan salamlarımı çatdırıram. Bu insan Azərbaycan markasını yaratdı. Bəli, və o brenddir. Bəli, heç vaxt imkan verməz ki, ikinci Emilent olsun. Bəli. Və internetin özündə də yazılıb, hansısa bir ad yaranırsa, ad, istər giyim olsun, istər qrup olsun, istər nəsə bir başqa bir şey olsun, əgər bu adın ikinci dublikatı, yəni üzr istəyəm, bu şey deyilsə, yəni kitayski variantı yoxdursa, bu adı qoruyub saxlayırsa və uzun müddət, neçə illər, lab fəaliyyət göstərməsin, lab bağlansın, istehsanla məşğul olmasın, sadəcə olaraq o marka ona məxsusdur və o adı qoruyub saxlayır və onun ikincisi yoxdursa, ona brend deyilir. Çünki röya, aygün brend olabilir, çünki bu arada tək insandır, bu onun şəxsi adıdır. Yəni, şəxsiyyət vəsiqəsi yazılmış adıdır, o ayrı şeydir. Yəni, brend adətən belə şeylər aid edir. Yəni, sənət artıq brendləşdib, belə mən anlayıram. Sənət brendləşdib. Məsəl üçün, ATV kanalı bir dənədir. Yəni, ikinci ATV kanalı ola bilməz. Heç vaxt ola bilməz. Bunlar heç kim ikar. Və ona görə də ATV kanalı brenddir və ATV kanalı öz brendliyini qoruyub saxlayır. Yəni, belədir. Məsələyə belə yanaşmaq olar. Amma bu məsələnin sonra böyük mübahisəyə çevirib artıq, yəni, brend söhbəti əsnasında... Yəni, internetə girib oxusaz, yəni, internetdə də bunun çox açıq, sadə açıqlaması var. Əbdül, sən bu barədə nə söyləyə bilərsən? Mən ümumiyyətlə, bilmirəm burada nə məsələ olub, ümumiyyətlə, Turan nə danışıb bu embraz haqqında. Orada sən də var idin də. Təbii idi. Bilmirəm bu köhnələrdən danışıb, yoxsa indiklərdən? Yox, Namik, Xalid yox idi. Yox idi orada. Belişdə yox idi. Yox, mən yox idim. Yəni, ümumiyyətlə, məsələ bundadır ki, hər bir kəs, biraz burada, necə deyəm, hər bir kəs fərd olaraq özünü fərdiləşdirərək özünü ayrı etmək istəyir. Başqalarını seçmək istəyir. Başqalarını ayırmaq istəyir. Və özünü brend adı altında, hardaşı, özünü daha başqa cür yaxşı təklif etmək istəyir. Cəmiyyətəmi, toy bazarınamı, musiqi camisinəmi. Bu yüzdən ortaya bu cür məsələ çıxır.
istəyimə yox dedin. Könül sustu, dinmədi. Ağlandı ürəyim, ağlım ürəklənmədi. Haqqın yaman bağladı, haqqa gedən. Özümsüzlük dert deyil, sensizliğim dert olur. Özümsüzlük dert deyil, sensizliğim dert olur. Sensizliğim dert olur. Teşekkürler. Kimdir mahnının bəstəkarı? Nailə xanım? Yox, bəstəkar Allah rəhmət eləsin Elza İbrahimova. Ay, onun bəstəkarı. Bəli, bəli, bəli. Musiq sözləri dahi Bəxtər Vahabzadənin. Nə gözəl. Bəli. Orada qız səsi kimin səsidir belə? Qız səsi mənim dostum, yəni Namiq də tanıyır, Xalit də tanıyır, Aysel Əlizadə. Ha, onun səsi. Buradan Aysel Dürəkdən salamlayırıq. Yazıcı Aysel Əlizadə. Ha, yazıcı Aysel Əlizadə. Mənə bir o birisi bu, mən Aysel sevmişəm. Bəli. Əziz tamaşaçılar, bəli, bizim söhbətimiz davam etməkdə. Ümumiyyətlə, hər bir kəs fərd olaraq özünü başqalarından ayırmağa çalışır. Ayıranda da ortada qeyri-münasib söhbətlər və mübahisələr başlayır. Ümumiyyətlə, bu mübahisəyə əgər biz dərindən nəzər salmış olsa, onda görərik ki, hər bir kəs özünü başqasından biraz daha üstün tutur. Bu üstün tutmağın nəticəsində ortaya qeyri-xoş münasibətlər yaranır. Bu qeyri-xoş münasibətləri biz sosial şəbəkələrdə bol-bol oxuduq. Yəni şükürlər olsun ki, bizim internet səhifələrimiz belə şeyləri axtarır və bir əmma tapan kimi bol-bol yazırlar və yazmaqdan da başqa aşağıda da yaxşı-yaxşı, yəni klaviatur arxasında şirə pələngi çevirilənlər də onlar şərhlərini yazırlar bolluca. Olar, mən davam eləyim. Hə, şərhlərlə çox sənə yazılmış, yox sənə Namiq qardaşım. Mənə yazılmışdı. Sənə yazılmışdı. Tənqid atışa qarşı sən tutulmuşdun. Bəli, təhqir. Təhqirlər. Mən inanın ki, bayaqlarım Namiq qardaş deyir ki, mənim orada adımı çəkmək filan. Mən ümumiyyətlə o verilişdən xəbərsiz idim və ekspromt biz verilişə getmişdik. Mən düşünülmüş şəkildə kiminsə burada adını çəkək filan. Sadəcə olaraq o oldu bir moment ki, bir ani bir moment oldu ki, məsələn, siz məndən indi ekspromt nəsə bir şey sorursanız, mən kimin adını təsadüfə çəkə bilərəm. O demək deyil ki, mən onun adını düşünmüşəm. Xeyr, sadəcə olaraq məndən soruşdular ki, Embraziz brendi, dedim, yox, brend deyil. Və burada belə bir söhbətlər getdi sonraki qruplar ucuz gələn filan. Nəsə, indi orada də indi əsəbiydim biraz, orada başqa söhbətlər oldu. İş burasındadır ki, sonra Namiq qardaşla yenidən biz həmən verilişdə dəvət aldıq. Yenidən biz bir araya gəldik və o veriliş biraz xoşa gəlməyən söhbətlər baş verdi. Bizim xoşa gəlməz söhbətlər, o benzini birinci kim əlavə edir? Sən yoxsa Namiq qardaş benzin? Hə, vallahi, sən birinci bilirsiniz... benzin əlavə etdin. Nə bilim, valla, belə yarandı da indi. Belə yarandı, əsas lazım deyil. Mən bir söz deyim ki, buyur, Əbdül. Mən indi orada olmamışam, amma bir Tural, Tural neçəncilsən? Həm yaşlıq da, hələ. Yox, neçəncilsən təxminən, yəni bir ilsə də böyük olaram. 80-cil filan, hə? Yox, neçəncilsən? Yox, 82. Hə? 82. Sözüm zanı nəyə gətirirəm? 36 yaşım vardı. Sözüm zanı ona gətirirəm ki, adam, ümumiyyətlə, biz insanlar və biz sənətdə olan insan hər zaman o ehtiyatımızı saxlanmalıyıq. Nəyə görə? Birinci, bilmədiyimiz şey haqqında danışmamalıyıq. Yəni, kimsə aparıcı mənə sual verdi, mən bilmədim, adımı çəkdim, neynədim, biraz o şeylə yaraşmır. Amma qaldı ki, Embraz qrupuna mən bir söz demək istəyirəm ki, Embraz qrupu bəli brend olub. Mən nəyə əsaslanıb deyirəm?
Bugünkü gündə o Instagram var ha. Bizim dövrümüzdə Instagram yox idi. Sosial şəbəkə yox idi, bəli. Bəli. 2000-ci illərdə. Məni 100 min adam izləyir, məni 200 min. Hətta bəli. Biz hələ hardasa ortaya düşdük. Bizdən bəli. Öncə olan qrupda olan oxuyan uşaqlar da, yəni onların indi bir fəaliyyət göstərmir, çünki sənət fəaliyyətləri o dərəcə deyildi. Amma onlar pop oxuyurlar əsasən. Bəli. Pop oxuyurlar. Amma sözün əsl mənasında onların fanat ordusu, hələ mən özümüzü qoyuram qurağa, onların fanat ordusu, bugünkü gün o Instagramda yalandan saxta profillər var ha, qat-qat onlardan artıq olub. Bugün onlar, biz, haradasa biz orta gəldik, çıxdıq, belə danışaq da, biz 4.5 məsələsi fəaliyyət göstərdik. Biz paltarlarda öz şəkillərimizi gördük, o dövrə düşdük, yəni bunu yaşamışıq. Əgər, amma qismət qrupu, düzdür qardaş, qismət qrupu nə fəaliyyət olub? Yox, şimdi mən bir şey deyim sən. Deməli, niyə o dövrə düşmüşsün, mən deyim. 2000-ci illər, 2000-ci illər, efir camiyəsinin boş bir vaxtı idi. Qardaş, düşmüşük. Yox, qulaq da, qulaq asla, xaric eləm də. Danışdım, mən sənə qulaq astım, xaric eləm, mən danışam, sən qulaq asla. Hörmət eləyirdi bir-birimizə. ATV kanalında milyonlarla insan bizi hal-hazırda izləyir, biz bir-birimizə hörmətlə yanaşmalıyıq. Ona görə Bakı balaca şəhərdir, sabah biz məclislərdə, proqramlarda... Sən getdi, başqa yerə çıxdı. Yəni, mən bir sözümü deyirəm, yəni ki, biz qulaq asaq da bir-birimizə. 2000-ci illərdə sənət camiyəsinin efirin boş bir vaxtı idi. Efirin boş bir vaxtı. Və o dövrə boşluq var idi da, ay xali. Siz o dövrə boşluğa düşmüşdünüz, kim efirə çıxırsa popülər olurdu. Niki, ay sağ. Ona görə ki, müğənni yox idi efirdə. Kim efirə çıxırsa popülər oldu. Və o dövrdə dedi, kim çıxıbsa popülərdir. İndiyə qədər də o popülərdir. İndi o vaxtı Aygün Kazımovza çıxmasın ki, deyək, boşluğa düşürlər. Aygün Kazımov 89-cu ildə çıxdı. Onda da boşluq idi da. Qardaş, ona Allah bizə qismət edib, o dövrə düşmüşdü. Zahra bizi ilə biri çıxdı. 89-cu ildə Aygün 82 ilə əvvəlindən artıq var 82. Yəni, hə, mən o qızı boşluğa düşməyisə, onun şansıdır qadan almısan. Qızıl açar. Yox, Ədalət Şükürov gəldi, Tünzalı Ağayeva gəldi, Eyyub Yaqub o gəldi. Onlar hamısı həmin o dövrdə sevərmi can sənim hansı ilə Bakı. Bəli, çox gözəl partlayış oldu. Ayqız keçmə bizim məhəllədən Ədalət Şükürov gəldi. Niyə? Oranın özü dövrü. Həmin vaxtlarda amma bir şey deyir. O vaxtda qruplar da çox idi. Gələn də vardı, yoxa çıxdı. Biri var idi ilkin Əhməd oğlu idi. Fərhad oğlu. Fərhad oğlu. O da gəldi, sonra yoxa çıxdı. Maşın zat partlatmışdı. Onun çox. O bəli, bu dəqiqə deyəcəm. O qızın adı nə idi? Bir tərə idi. Fatimə Zərbəliyeva. Fatimə. O da maşın partlatmışdı. Azərbaycanda o ən bahalı klipi, təqribən 40 min dollara klipi o çəkmişdi, maşın partlatmışdı. Onun yəni mahnıları filan, hətta Yalla qrupu ilə duet belə oxudu. Amma bir şey alınmadı və bir neçə ay bundan əvvəl də böyük bir skandal, Rusiya kanalında böyük bir skandalla gündəmə gəldi. İndi aktrisalıq eləyir. Güya nəsə olub onun müəllimi ilə arasında nəsə. İndi əksinə durğunluqdur. O vaxt rəqabət güclü idi. O vaxt efirlər az idi. İndi də yetərli bir rəqabət var. Amma sadəcə bu rəqabət biraz qeyri-sağlam tərzə getməkdədir. Buna mən heyf istəndirəm. O vaxt da o vaxt var, o vaxt da var idi. O vaxt da müğənnilər var idi. İndi də var müğənnilər. Sadəcə müğənnilərin ordusu çoxdur. Telekanallar bəli. Çoxdur və verilişlər də çoxdur. Müğənnilər bir efirdə sözünü deyə bilmədi, o bir efirdə geri sözünü deyir. Amma ən sonda isə ortalığa bir şey çıxarır. Ortaya bir şey çıxarıb qoymaq lazımdır və bu ortaya da bu dəqiqə yalnız qalmaqallar gəlir. O vaxt da qalmaqallar vardı, amma bu o qədər də deyildi. Düzdür, o vaxtlar da şoxlu yazırdılar. Amma geçsə əgər biz 80-ci illərin əvvəlinə, orada da olurdu qalmaqallar. Sadəcə o vaxt sosial şəbəkələr yox idi, maqazin verişləri yox idi. Və orada olan qalmaqallar el arasında danışılırdı. Adlarını çəkməyəcəm, yəni bu da o vaxt müğənnilər olub, yəni əsr. Yəni bütün bunlar qalıb o keçən əsrdə. Amma hazırda bu qalmaqallar bol-bol sosial şəbəkələrdə müzakirə olunur. Üstəlik də bizim bir sıra verilişlərdə də bu ilə də veriliş artış özünə populyarlıq toplayır və ortada ucuzan kim olur? Məncə müğənni. Yəni o verilişi qonaq gələn. Mən belə fikirləşirəm. Öz adıma deyirəm. Bəlkə də belə deyil. İndi bu söhbətin sonu onunla bitdi ki, yəni Tural, sən Embraz qrupunu brend kimi qəbul etmədin. Yox, Azərbaycanda brend qrup yoxdur axı. Yoxdur. Məsələn, Qaya Bakan instrumental ansambl. Bəli, onlar brendlər. Olub, yəni onlar artıq indi fəaliyyət göstərmirlər. İndi də var. İndi də var da Qaya. İndi də var da. İndi də var. Gənc uşaqlar işləyirlər. Amma onlara brend demək düzgün deyil axı. Adı söhbət gedir. Yox, içinə demirlər, ada deyirlər. Yəni o adı qoruyub saxlayır. Vaxtilə oranın özü solisti olub, indi o qrupun rəhbəridir.
böyük hörmətimiz var o sənətkara. Yəni Rast o adı qrupu. Qoruyub saxlayır. Yox, o da Rast da fəaliyyət göstərmir. Rast artıq yoxdur. Nə olsun? Rəşad Həşim o saxlayır o adı. Qaldı əgər o adı saxlayırsa, heç fəaliyyət göstərmir. Çox yetərli qədər fəaliyyət deyil. Yox, bilirsiniz Yusif müəllimə hər kəsə. Bilirsiniz Yusif müəllimə yenə istəmir. Mənə vallahi o ad lazımdır. Mənə deyəcəklər, mən brendəm, brend deyirəm. Hələ mənə sadəcə üzr istəyirəm. Namiq Qafarov ya Namiq qardaş deyirlər və qrupumun adını deyirlər. Elə olur ki, ingilis də deyə bilmirlər. Emraz deyirlər, en qardaşları. Yəni mən yenə deyirəm, biz oturmuşuq, heç kim bostana daş atmırıq. Yəni bir misal var. Döymə mənim taxta qapımı. Döyərəm dəmir qapı. İndi biz gəlin sponsorlara təqdim edək, daha sonra isə bizim söhbətimiz davam edəcək söhbətimiz. Əziz tamaşaçılar, verilişimiz davam etməkdə və ən sonda istəməzdim ki, yəni şou biznes aləmi nümayəndələri bir-birinə düşmən olaraq qalsın. Düzdür, düşmən olaraq hələ indi qədər düşmən qalırlar və düşmən də dünyasını dəyişirlər və belə də var. Bilirsiniz kimlər, kimlər, adlarını çəkmək niyyətim yoxdur. Amma hələ ki, sizin o dünyaya getmək fikriniz yoxdur. Sağ salamatsız və ona görə də bir-birinizə qarşı istəməzdim. Heç olmasa elementar olaraq efir naminə də olmasa, toylarda bir-birinizin yanında olacaqsınız. Toylarda rastlaşan vaxtlarınız olacaq. Heç olmasa Allahın salamını verməyə üzünüz olsun. Allah salamı. Yəni bu salam verməyə qalır mı? Yoxsa ki, elə bir-birinizə axırdan insanda brend Tural olacaq, brend Embras olacaq. Yox, estağfurullah, mən özümə brend filan demirəm. Yəni Bir də Ramazan aydı, mehribansılıq olmalıdır. Sözsüz hər kəsən öz obyektiv və subyektiv fikirləri olur. Amma gəlin məsələn, obyektiv yanaşaqda, obyektiv də bitirək məsələni. Ən sonda Namiq qardaşın dediyi o brend adı üstündə qalır və Tural da onları brend olaraq tanımır. Yəni məsələ belə çözüldü ən sonda. Valla mən yenə dedim də, yəni ki, brendin mənim üçün, mən düşüncə tərzimə görə, mən musiqiyə sənətə necə yanaşıramsa və elə də deyirəm. Yəni o sənət fəaliyyəti, o görülən işlər, insan özün həsr eləyir, bütün ömrün həyatını qoyur sənətə. Bu şeylər mən hansı müğənnilərdə gördüm, onu deyirəm. Brend qrup yoxdur Azərbaycanda. Ən sonda sənin fikrin belə oldu, brend qrup Azərbaycanda yoxdur. Namiq qardaşın... Yusuf müəllim, yenə deyirəm, mən hər bir adamın fikrinə hörmətdən yanaşıram. Hərə bir şov bizi öz baxışı ilə baxır, öz başa düşür. Mən yenə deyirəm, mən öz fikrimdə qalıram, ancaq mən yenə deyirəm, kimsə indi istəyir, kimsə istəmir, yenə deyirəm, xalqın gözü tərəzidir, yəni xalqım görür, yəni o adı mənə verilməyə, bəyən üçün böyük mənə kəsb eləmir, yəni dedilər demək, yəni o ad elə-belə ortalığa çıxıb, yəni mən heç vaxt adbaz olmamışam ki, yəni hansısa bir adın da alsa, mənə gəlir ki, əsas insaniyyət öz birinci insaniyyətliyini göstərməlidir. Mən həmişə demişəm, müğənninin səsindən başqa müğənninin özü gözəl insan olmalıdır, insan adam olmalıdır. Və mən işimizi görməlidir, sənətini göstərməlidir. O addır, onlar mənə gəlir ki, sonraki işlərdir. Qaldı ki, yenə deyirəm, mən öz sözümü demişəm, yəni xalqım da ki, özü tərəzidir, özü qiymət verəcək, kim nə deyir, kim nə deyir. Şükür Allaha, hamısı göz qabağındadır. Belə çıxdı ki, verilişin sonunda, əziz tamaşaçılar, hər kəs öz fikrini sabit olaraq qaldı. Bu fikirlər hər kəs özünə məxsusdur. Tural Qismət Emraz qrupunu brend olaraq tanımadı və bunu ən son olaraq belə söylədi. Və Emraz qrupu da, başçısı Emraz qrupunun rəhbəri olan Namiq qardaş da özü üçün brendin ikinci dərəcəli oldu. Əsas sənə insaniyyətin olmasını əsas tutaraq öz fikrini belə tamamladı. Əbdülxali bu barədə son nə söyləyəcək? Əbdülxali da onu deyə bilər ki, Emraz sözünün əsr mənasına sözünü deyib, yəni bu ad, çünki bu addan qaynaqlanan... Deyib və deyəcək də... Qaynaqlanan Emin Bədalov var, mən varam və inşallah da yaxşı olacaq. Bugünlük bu qədər. Sağ olun, salamat qalın. Sabah yenə görüşəcəyik sizinlə. Ən son Əbdülxalidin ifası ilə bugünkü verilişimiz sona çatır. Buyur. Yavaş yavaş yeri, koy bakım ben sana yavaş yeri.
her dəfə düz gedən gözəl qəlbimi incidir heç nədən gözəl qarşımda her dəfə düz gedən gözəl qəlbimi incidir heç nədən gözəl diqqəti özünə cəlb edən gözəl ey hamını yazınə cəlb edən gözəl amma bunu bilmədim kimin yanıdır mən bilə bilmədim kimin yanıdır amma bunu bilmədim kimin yanıdır mən bilə bilmədim kimin yanıdır Kimin yanıdır? Mən bilə bilmədim kimin yanıdır?